Fransanın ermənipərəst deputatları yenidən Qarabağa qanunsuz səfərə hazırlaşırlar. Rəsmi Bakı dəfələrlə onun razılığı olmadan əcnəblərin Qarabağa səfərini qadağan etsə də, fransız deputatlar beynəlxalq qanunları pozmağa davam edir. Artıq erməni mediası hələ baş tutmamış səfərdən keçmiş separatçı rejimin təbliği üçün istifadə etməyə başlayıb. Azərbaycan bu təxribatının qarşısını almaq üçün hansı tədbirləri görəcək? Ümumiyyətlə, ərazimizə Bakının icazəsi olmadan girişlər nə vaxt dayandırılacaq? Bəs Rusiya sülh məramları onları ərazimizə buraxacaq mı? Növbəti materialımız bu barədədir. İzləyək. Xarici ölkələrin ermənipərəst rəsmilərinin Azərbaycanın ermənilər yaşayan ərazilərinə qanunsuz səfərləri səngimir. Onlar bununla ölkəmizin suverenliyinə hörmətsizlik nümayiş etdirirlər. Bütün bunlar isə Rusiya sülh məramlarının məsuliyyət zonasına aid ərazilərdə baş verir. Bu səfərlər isə Azərbaycanın Laçın dəhlizinə nəzarəti gücləndirməsini labüd edir. Əks halda ermənipərəst təcrübəli diplomat və jurnalistlərin Xankəndinə gediş-gəlişi daha da intensivləşəcək. Millət vəkili Asim Mollazadə hesab edir ki, Ermənistanın bu oyunlarının qarşısını almaq üçün Rusiya sülh məramları üzərinə düşən öhdəliklərini ciddi yerinə yetirməlidirlər. Bu məsələ Rusiya rəhbərliyinin qarşısında qaldırılmalıdır. Rusiyadan tələb olunmalıdır ki, üç tərəfli sazişin icrası ilə bağlı Rusiya bu məsələyə məsuliyyətlə yanaşsın. Belə məlumatlar da gəlir ki, tikinti materialları ilə yanaşı silahlı qüvvələri də bölgəyə yerilməyə çalışırlar ermənilər. Onun üçün missiya çox ciddi məsuliyyətli iş görməlidir. Rusiya rəhbərliyi bu oyunların qarşısını almalıdır. Ekspertlər hesab edir ki, bugün Avropanın ermənipərəst rəsmilərinin Azərbaycana aid ərazilərə qanunsuz səfər etmələri ərazi bütövlüyümüzə qarşı açıq təxribatdır. Fransız dövlətinin deputatları, Fransız parlamentin deputatları həmin ərazilərə səfər etmək istəyirlərsə, ilk öncə Azərbaycan dövlətinə rəsmi şəkildə icazə almalıdır və niyə İrəvan şəhərindən həmin ərazilərə səyahət edirlər? Niyə Azərbaycanın paytaxtı Bakı şəhərindən, Azərbaycan Gəncə şəhərindən və digər Azərbaycan şəhərlərindən gəlib oradan həmin ərazilərə səfər etmirlər. Əslində bu bir daha Fransa dövlətinin səmimi niyyətinin olmamasından xəbər verir. Xəyal Bəşirli deyir ki, qanunsuz səfərlər və bu səfərlərin təşkili bölgədəki sülh məramların missiyasına zidd addımdır. Onlar ortaya mövqe qoymalı və əcnəblərin Laçın dəhlizindən Qarabağa gəlmələrinə icazə verməməlidirlər. Bu cür halların intensiv şəkildə baş verməsi gələcəkdə Azərbaycanın Laçın dəhlizi ilə bağlı mövqe dəyişməsinə gətirib çıxaracaq ki, həmin ərazidə birmənalı şəkildə Azərbaycanın hüquq mühafizə orqanları tərəfindən, müvafiq sərhəd qüvvələri tərəfindən həmin ərazilərdə nəzarətin gücləndirilməsinə gətirib çıxaracaq. Xatırladaq ki, bundan əvvəl də Avropa Parlamentinin ayrı-ayrı dövlətlərin deputatlarının Qarabağa qanunsuz səfərləri olub və onlar Azərbaycanın qara siyasına salınıblar. Lakin daha konkret addımların atılmasına zərurət var. Rahim Əkrəmoğlu, Cəlal İbrahimov, Space Xəbər.